Salam değerli futbol severler, Azərbaycan ve dünya futbolunda baş vermiş hadiselerle bağlı en son ve en maraqlı hadiseler sizin nəzərinizdə çatdıracağıq. İlk önce haber anonslarını sizin nəzərinizdə çatdıraq. Qarabağ komandasını karşıda 5 gergin oyun gözlüyü ki, növbəti oyun Sabah komandasına karşı olacak. Sabah komandası Qarabağdan Azərbaycan çempionluğunu, Azərbaycan Premier Ligasının liderliyini alabilecek mi? Bu barədə Murad Musayevin açıklaması var. Eyni zamanda Sabahın Qarabağa karşı keçəcəyi oyunda itkiləri var. Bunlar barəsində sizlere danışacağız. Bundan əlavə Qarabağ komandasının iki transfer etmək istədiyi futbolçunun adına aydınlıq gəlib. Bunlar barəsində sizlere məlumat verəcəyik. Ramil Şeydayev Qarabağdan ayrılır mı? Bu məsələyə də aydınlıq gətirmişik. Eyni zamanda Azərbaycan Premier Ligasının cədvəlinə bombardirlər siyasına və s. digər xəbərlər də qısa olaraq nəzər yetirəcəyik, sizin nəzərinizdə çatdıracaq. Bütün bu xəbərləri sizin nəzərinizdə çatdırmazdan öncə isə qardaş Türkiyə Respublikasında baş vermiş məlum zəlzələ ilə bağlı həm Türkiyədəki qardaşlarımıza, həm də Azərbaycandakı qardaşlarımıza dərin hüzünlə başsağlığı veririk. Ümid edirik ki, ən azından dağıntılar altında qalan insanlar sağ-salamat qurtarılacaqlar. Çox təəssüf doğrucu həqiqətən məsələdir və belə bir hadisənin fonunda təbii ki xəbərləri çatdırmaq da heç də asan deyil, dəyərli dostlar. Ona görə bugün sizlərə videoda təqdim etməmişdik. Hər halda sizlər dəstək göstərin, dəyərli dostlar. İnşallah növbəti günlərdə daha maraqlı xəbərlər sizin ixtiyarınızda olacaq İqman kanalı sayəsində. Və mən isə xəbərlərə keçid alıram. Ondan öncə bir daha sizdən xahiş etmək istəyirəm. Bilirsiniz, Cavad qardaşla bağlı dəstək istəmişdim sizlərdən. Dəstək olan dostlarımız da var təbii ki. Allah razı olsun deyirəm. Ekranda görürsünüz, Cavad qardaşın öz nömrəsi var. Bank hesabı var, dəyərli dostlar. Kimin nəyə gücü çatırsa, zəhmət olmasa dəstək olsun bu qardaşımıza. 4 övlad atasıdır. Xərçəng xəstəliyinə əziyyət çəkir. Müalicəsi var qardaşımızın, sadəcə maddi və durumu imkanı imkan vermədiyi üçün vəziyyət çox ağırlaşır. Hal-hazırda ekranda görürsünüz, vəziyyət olduqca ciddi hal alır, dəyərli dostlar. Artıq əlləri, ayaqları öz funksiyasını itirib. Ona görə gəlin, dəyərli dostlar, dəstək olaq, gecə olmadan elə bugün maksimum dərəcədə dəstək olaq, dəstəyinizi əsirgəməyin. Mən isə xəbərlərə keçid alıram. İlk öncə ondan başlayayım ki, Qarabağ komandası növbəti oyunlarını həqiqətən də çox çətin, çox böyük güclü komandalara qarşı keçəcək. Bunların sırasında Sabah komandasını ilk öncə qəbul edəcək. Daha sonra Gent komandası ilə iki qarşılaşma, eyni zamanda Gent ilə qarşılaşmanın arasında Zirə komandası ilə qarşılaşma və daha sonra Neftçi komandası ilə qarşılaşma var. Olduqca ciddi rəqiblərlə qarşılaşacaq. Təbii ki, Qarabağda bəzi mütəxəssislər yorğunluğu indidən hiss edirlər. Bu gərgin 5 maçın öhdəsindən gələ biləcəkmi Qarabağ komandası? Bax, bu da sual doğuran məsələdir. Murad Musayev Qarabağdan çempionluğu ala bilərsinizmi sualına belə cavab verib. Hələ ki Qarabağa çataq, ondan sonra çempionluq uğrunda mübarizədən danışarıq. Qeyd edim ki, hal-hazırda Murad Musayevin komandası, Sabah komandası Qarabağdan 5 xal geri qalır. Əgər Sabah komandası Qarabağı məğlub etsə, xal fərqini 2-yə endirəcək və belə olduqda artıq Sabah komandası çempionluğuna mübarizəyə daha yaxın olacaq deyə düşünürəm. Sizcə Sabah komandası Qarabağ üzərində qələbə qazanmağı bacaracaqmı və yaxud Qarabağdan xal almağı bacaracaqmı, yoxsa Qarabağ öz liderliyini daha da möhkəmləndirəcək və Sabah komandasını məğlub edəcək. Bu barədə öz fikirlərinizi yazın. Bu arada qeyd edim ki, Con İrasabal Qarabağa qarşı oyunda iştirak etməyəcək. Çünki Con İrasabal son oyunda qırmızı vərəqə ilə cəzalandırılıb və növbəti oyunu buraxmalı olacaq. Qarabağın heyətində də təbii ki itkilər var. Abbas və Şəhrudin zədəli olmasını bilirsiniz. Yeni transferlər də yavaş-yavaş Qarabağa uyğunlaşırlar. Görək Sabahla oyunda özlərini hansı tərəfdən göstərəcəklər. Azərbaycan Premier Ligasına diqqət yetirdikdə gördük ki, Qarabağ komandasının 57, Sabahın 52 xalı var, Neftçinin 44 xalı var, dəyərli dostlar. Və Azərbaycan Premier Ligası sonuncusu Səbai komandasıdır ki, 13 xallə outsiderdir.
Azərbaycan Premier Liqasında ən çox gol vuran futbolçular Ramiz Şeydəyev və Musa Qurbanlıdır ki, hərəyə 15 dəfə fərqlənməyi bacarıblar. Bununla yanaşı qeyd etməliyəm ki, Sabah komandasının da 2 futbolçusu məhz bombardirlər siyasında ilk 5-likdə yer alıb. John Neesmikis 12 gol ilə 3-cü pillədədir və Alexey Kaşuk 9 gol ilə 5-ci pillədədir. Emin Mahmudov Neftçidən 10 gol ilə 4-cü pillədə qərarlaşıb. Dəyərli dostlar, gördüyünüz kimi Sabahın futbolçuları da kifayət qədər gol vurmağı bacarıblar. Qarabağ komandası yeni transferləri reallaşdıracaq. Verilən məlumatlara görə bu transferlər məhz bu günlərdə deyil, növbəti transfer pəncərəsində reallaşacaq. Söhbət Real Madridin yetirməsi Hernandezdən və Hernandezdən gedir və eyni zamanda onun komanda yoldaşı Telmo Arkanjo'dan gedir. Bilirsiniz, Telmo Arkanjo üçün təklif göndərmişdi Qarabağ komandası, amma Tondela komandası onun satışına icazə verilməmişdi. Çünki Tondela komandasına UEFA tərəfindən transfer qadağası qoyulmuşdu və Tondela düşündü ki, bu futbolçularımı satsam, yəni yeni futbolçu ala bilməyəcəm, çünki qadağa qoyulub və belə olduqda komanda zəifləyəcək. Ona görə də futbolçularını buraxmadı dəyərli dostlar və Qarabağın bu transferi istəyi, belə deyək, yarımçıq qaldı. Ancaq bu futbolçuların Manutin, deməli Hernandez və Telmo Arkanjo'nun müqavilə müddəti iyun ayında bitir və Qarabağ komandası bu iki futbolçunu deməli azad agent statusu aldıqdan sonra Qarabağın rənglərinə bağlamaq istəyir. Görək nə olacaq, hələ ki qarşıda bir xeyli müddət var, amma bu futbolçuların da Qarabağa keçməkdə istəkli olduqları bildirilir. Hətta buna görə Hernandezin deməli Manu Hernandezin Tondela'nın yeni təklifini qəbul etmədiyi bildirilir. Qeyd edim ki, Manu Hernandez mərkəz müdafiəçisidir. 450 min avro qiymətində dəyərləndirilir. Hal-hazırda bir qədər öncə, 1-2 il bundan öncə təqribən 700 min avro qiymətində dəyərləndirilirdi. 2 ildə yox, hətta 1 il öncə, 2022-ci ildə bu mərkəz müdafiəçisi İspaniyalı 700 min avro qiymətində dəyərləndirilirdi. Boyu 1 metr 83 santimetrdir, 24 yaşı var, İspaniya doğumludur. Eyni zamanda Qarabağın digər transfer etmək istədiyi əvvəllər də məlumat vermişdik. Portuqaliyalı Lisbon doğumlu Telmo Arkanjo 1 metr 80 santimetr boya malikdir, 21 yaş var, 625 min avro qiymətində dəyərləndirilir hal-hazırda. O sağ uzman meyilli yarım müdafiədə və sağ uzun uzunçu qismində çıxış edir. Hal-hazırda hər iki futbolçu Tondela komandasının futbolçularıdır və Tondela onların hər iki satmır və bu mövsümün sonunda onlarla müqaviləsi bitəcək. Tondela komandasının və azad agent statusu alacaqlar və həmin vaxt Qarabağ komandası bu futbolçunu bu futbolçuları öz rənglərinə bağlayacaq dəyərli dostlar. Qeyd edim ki, Hernandez Real Madrid məktəbinin yetirməsidir. Digər futbolçu Telmo Arkanjo isə Sporting məktəbinin yetirməsidir. Hər iki futbolçu olduqca yaxşı məktəbin tələbələridir. Ümid edək ki, Qarabağ üçün də faydalı olacaqlar. Siz də bu futbolçular barəsində fikirlərinizi yazın və sonda bir daha sizdən xahiş edirəm. Cavad qardaşımıza dəstək olaq. Vəziyyət olduqca kritikdir, dəyərli dostlar. 4 gözəl balanın atası ilə bağlı arzularını gəlin yarımçıq qalmasına imkan verməyək. Hər birimiz maksimum şəkildə dəstək olaq. Götürək, paylaşaq dəyərli dostlar. Kimin nəyə imkanı çatır, kart hesabına göndərsiniz. Ekranda telefon nömrəsini görürsünüz. Əlaqə saxlaya bilərsiniz özü ilə. Dərman, ərzaq, pul vəsaiti, kimin nəyə imkanı çatırsa dəstək ola bilərlər. Mən özüm də çəkiliş edib sizlərə təqdim edəcəm inşallah dəyərli dostlar. Gəlin dəstəyimizi əsirgəməyək. Növbəti videoda görüşmək ümidi ilə indi sizdən sağollaşıram. Videonu bəyənməmişsə, bəyənin və şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Hələlik.